Salam əziz dostlar, bu videoda daxil olmaqla növbəti 3 videonu diqqətlə izləyin. Çünki mən bugünləri yenə də dilin mənimsənilməsindən danışacağım. Dr. Stephen Crush'ın böyük dilçi alim. Diqqət edirsiniz, heç bir zaman dil öyrənilməsi barədə danışmadı. Dil mənimsənilməsi barədə danışdı. Dostlar, doğrudan da mənimsəmə ilə öyrənmə arasında fərqlər çox böyükdür. Biz nəyisə öyrən deyəndə, sizin ağlınıza nə gəlir görəsən? Mənim ağlıma gələn budur. Mütləq şəkildə yaxşı olar ki, siniflər olsun, orada lövf olsun, part olsun, müəllim nəyisə izah eləsin, sən nəyisə oxuyasan, fikir ver, öyrənmək deyəndə nədənsə yadımıza birinci oxumaq gəlir, heç kimin yadına dinləmə gəlmir. Oxumaq, əzbərləmək və s. və s. Təbii ki, öyrənmə gözəl bir şeydir. İnsan hər şeyi həyatda mənimsəmir. Məsələn, mən özüm bu günləri xeyli sayda şəxsi inkişaf mövzuları barədə təlimlər götürürəm, seminarlar götürürəm, kitablar oxuyuram. Həqiqətən mən orada öyrənirəm, dostlar. Çünki mən bütün kitabı mənimsəyə bilmərəm. Hər kitabda əsas ideyaları götürürəm. Amma könül istərdi ki, həqiqətən də dili də bax bu şəkildə öyrənə bilək. Amma nəticə nəyə göstərir? Bu qədər kurslar, bu qədər hazırlıqlar, bu qədər akademik ingilis dili kitabları, levellar üzərində nə istəyirsiniz mağazada var bu günləri? Amma nəticə nədir? Tələbələr yüzlərlə kurslar dəyişməsinə baxmayaraq yenə də ingilis dilini öz ana dildəki kimi danışa bilmirlər. Təbii ki, ana dildə danışmaq çətin olar, amma ona yaxın bir səviyyədə də danışa bilmirik. Niyə? Çünki, dostlar, dil fən deyil. Dil, yəni başqa akademik mövzular kimi oxunub öyrəniləcək bir bacarıq deyildir. Dil dinləyib öyrəniləcək bacarıqdır. Necə ki, öz ana dilini xatırlayırsan yəqin ki, heç bilməmsən o dili necə mənimsəmsən. 1 yaşında, 2 yaşında, 3, 4, 5 çoxları adətən məktəbə gedənə qədər uşaqlıqlarını xatırlamırlar. Ona görə dostlar, biz başa düşməliyik ki, dil mənimsənilməsi prosesi ilk öncə zaman alır, ikinci səbir alır və üçüncü yalnız və yalnız dinləməklə mümkündür. Mən sizə bir digər videomda inşallah mənimsəmək ilə kifayətlənməliyik mi, yoxsa mənimsədikdən sonra da dili öyrənmək olarmı? O barədə danışacağım. Uğurlar.